Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün akşam saat 5-6 radələrində Bakı şəhəri Binəqədi rayonu Cevatxan küçəsində yerləşən 17 mərtəbəli binanın 17-ci mərtəbəsində partlayış baş verib. Əraziyə izam olmuş əməkdaşımızın verdiyi məlumata görə partlayış qaz sızması nəticəsində baş verib. Binadakı digər mənzillərə və binanın həyətində park olmuş avtomobillərə ciddi ziyan dəyib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Partlayışın güclü olması səbəbindən qonşuluqda yaşayan şəxsin pəncərədən düşərək həyatını itirdiyi deyilir. Hələlik zərər çəkmişlərin sayı barədə tam dəqiq məlumat yoxdur. Daxili İşlər Nazirliyinə verilən məlumata görə Gədəbəy rayonunda Şəmkir Regional Mühafizə Şöbəsinin əməkdaşı polis nəfəri Ülfət Bənnayev tabel silahı ilə ehtiyasız davranması nəticəsində xəsarət alıb. Məlumatlara görə hadisə əməkdaşın səhər saatlarında xidmətə çıxmazdan əvvəl tabel silahını təhvil alarkən baş verib. Polis nəfəri xəstəxanaya yerləşdirilib, araşdırmalar isə davam etdirilir. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə Prezident İlham Əliyevin əmri ilə yanvarın 2-sində Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti quru qoşunların tank və artilleriya hərbi hissələrində olublar. General Polkovnik hərbi hissələrdə yaradılan şəraitlə tanış olub, şəxsi heyətin xidməti və sosial qayğıları ilə maraqlanıb, onlara 2023-cü ildə xidmətlərində uğurlar arzulayıb. Nazir ziyarət etdiyi hərbi hissələrin şəxsi heyətin hazırlığını yüksək qiymətləndirib və döyüş hazırlığında fərqlənən bir qrup hərbi qulluqçuya qiymətli hədiyələr təqdim edib. Zakir Həsənov həmçinin hərbi hissələrin silahlanmasında olan tank və artilleriya qurğularına baxış keçirib, döyüş heyətinin nəzəri və praktiki biliklərini eyni zamanda döyüş hazırlığına yoxlayıb. Prezident İlham Əliyevin 2022-ci il dekabrın 28-ində imzaladığı Naxçıvan Muxtar Respublikası Ağır Cinayətlər Məhkəməsinə hakim və sədr təyinatı ilə bağlı sərəncamı bugündən qüvvəyə minib. Sərəncamla Hüseyn Məhəmmədoğlu Məmmədov yenidən Naxçıvan Muxtar Respublikası Ağır Cinayətlər Məhkəməsinin hakimi və sədri təyin edilib. Məmmədov 2014-cü ildə Naxçıvan Muxtar Respublikası Ağır Cinayətlər Məhkəməsinin sədri vəzifəsində çalışır. O, əvvəllər Naxçıvan Şəhər Məhkəməsinin sədri olub. Ondan öncə isə Naxçıvan Ali Məhkəməsinin hakimi kimi Naxçıvan Ailə Məhkəməsinin Nəzarət Şöbəsinin rəisi vəzifələrində çalışıb. Ermənistanda Sarsılmaz Qardaşlıq 2023-cü il birgə təlimi keçiriləcək məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata görə ölkənin quru qoşunlarının bölmələri Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Ermənistanda keçiriləcək sülh məramlı təliminin iştirakçısı olacaq. 2023-cü ildə Rusiyadakı hərbi dairələrin poligonlarında 8 iki tərəfli təlimlərin keçirilməsi planlaşdırılır. Bunlar Rusiya Hindistan, İndra 20 23 xüsusi təyinatlı təlimi, ŞT üzv dövlətlərin sülh missiyası 2023 birgə hərbi antiterror komanda qərargah təlimi, Rusiyanın Laosla birgə hərbi təlimləri, Rusiya-Pakistan birgə dostluq 2023 hərbi təlimləridir. Eyni zamanda planda Rusiya-Əl-Cəzayir birgə hərbi təlimi, Mərkəzi Asiya regionu kollektiv sürətli yer dəyişmə qüvvələrinin bölmələri ilə birgə sərhəd 2023, Rusiya-Mongolistan Selenqa 2023 birgə hərbi təlimi və Rusiya-Vietnam təlimlərinin keçirilməsi də planlaşdırılır.
İsrail Dəməşq aeroportunu bombalayıb. Endirilmiş zərbələr nəticəsində 4 nəfər həyatını itirib. Zərbələr Dəməşq beynəlxalq hava limanını və aerodromun yaxınlığındakı anbarlara endirilib. Nəticədə isə Dəməşq hava limanının fəaliyyəti tamamilə iflic olub. Məlumatlara görə raket zərbələri Livan Hizbullahının və İran İslam İnqilab Keşikçilərinin korpusunun obyektlərinə endirilib. Və sonda yanvarın 3-ünə gözlənilən hava vaxtı məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu yarımadada və Bakıda gecə 4-6, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 775 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 55-65% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 9-14 dərəcə isti. Dağlarda isə gecə 5-10, gündüz 3 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.